Təbibin tabeliyində fəaliyyət göstərən Sabunçu Tibb Mərkəzinin nəzdindəki 5 saylı uşaq yoluxucu xəstəliklər xəstəxanasına zəhərləmə səbəbiyle 24 müraciət daxil olmuşdu. Onların hər birinə zəruri tibbi xidmətlər göstərilmişdi və səhhətlərinə uyğun olaraq vəziyyətləri mütəmadi olaraq nəzarətdə saxlanılır. 8 uşaq 3 ailəsinin iltizamnaməsi əsasında artıq ambulator müalicə üçün evə buraxılıb. Hazırda tibb müəssisəsində 16 nəfərin müalicəsi davam etdirilir. Vəziyyətləri stabil olaraq qiymətləndirilir.